Neftçilər metrosuna yaxın premium binada lüks təmirli, tam əşyalı 3 otaq mənzil istəyən müştərilər bu videoya axıra kimi qulaq assın. Ümumi sahə 137 kvadrat, 3 otaqdan 4 otağa düzəlmədir. Mənzilin qonaq otağı görürsüz. Dəhliz qonaq otağı arası açılıb, geniş oturma hissə, divan, televizor və qonaq otağının qarşı hissəsində kiçik bir yataq otağı yaradılıb. İstəyən olsa buranı stol stul qoyub burada oturmaq da olar. Ara kəsmə sürgülü şüşə ilə ayrılıb. Mənzilin təmiri zamanı bahalı və keyfiyyətli materiallardan istifadə olunub. Keçək mən sizə digər otaqlar və mətbəxi göstərim. Mənzilin mətbəxi, mətbəxin ölçüsü genişdir. Mətbəx mebeli tam yığılıb, aksesuarları tam var. Hamısı İtalyan firmasına məxsusdur. Qarşısında eyvanı var. Eyvanda kombi aparatı, qaz sayğacı quraşdırılıb şkafın içindədir. Görürsüz, yəqin ki, brend firmalardandır bütün əşyalar. Döşəmə qoz ağacından parket. Mənzilin çamaşır otağı, bütün mebel, texnika hamısı qiymətə daxildir. Belə dəhliz oturma hissəsi. İstəyən olsa bura stol qoyub burada oturmaq da olar. Mənzilin giriş qapısıdır. Bura ikinci uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Ölçüsü genişdir. Bütün otaqların qarşısında eyvanı var. Pəncərələr hamısı panorama pəncərələrdir. Mənzildə çox az müddət yaşayış olub, hal-hazırda boş vəziyyətdədir, yaşayış yoxdur. Və böyüklər üçün nəzərdə tutulmuş yataq otağı. Yataq otağının ölçüsü genişdir. Qarşısında eyvanı var. Pəncərələr hamısı panorama pəncərələrdir. Və yataq otağının özünə məxsus sanitar qovşağı var. Bütün aksesuarları yığılıb. İstilik sistemi kombi sistemidir və mənzilin ümumilikdə olan sanitar qovşaq. Ölçüsü çox genişdir. Duş kabininə qədər, jacuzzisinə qədər hamısı yığılıb hazır vəziyyətdədir. Döşəməsi qranit mərmər isti döşəmə ilə təchiz olunub. Əziz izləyicilər, gördüyünüz bu mənzil 14 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. 137 kvadrat ümumi sahəsi var. 3 otaqdan 4 otağa düzəlmədir. Tam əşyalı satılır. Mebellər hamısı brend firmalara məxsusdur. Təmirdəki yüksək səviyyədədir. Lüks təmirdir. Qiyməti 397 min manat, sənəd çıxarış, kimin əlavə sualı olsa profildə nömrəmiz var. Buyurub zəng eləsin. Sağ olun.